Çoxlarınızın sosial şəbəkələriniz var da, Facebooklarınız, Instagram, TikTok, nə bilim, nə, part-apartdır. Nə olar bir gündə sən müsəlman, orada bir İslam'a ait, İmam Hüseyn'e ait bir şey paylaşıyla. Qoy düşmən o vasitə ilə ki, səni pozmaq istəyir, səni xarab eləmək istəyir, sənin gələcəyini sənin əlindən almaq istəyir. Sən də o dini sözləri, o dini atributları, o dinə aid olan şeyləri sən də yay, sən də sözünü de. Amma bir Allah kəlməsini sən dostuna, tanışına yetir. Bir Qur'an ayəsini çatdır. İmam Hüseynin mərsiyəsini qoyuyla. Qoy o sosial şəbəkən, sosial həyatın, ictimai həyatın da İmam Hüseynin rənginə boyansın. Düşmən anlasın ki, buna tərəf getmək olmaz.